Şəxsi həyatını diqqət mərkəzindən uzaq yaşamağa üstünlük verən türkiyəli aktyor Kıvanç Tatlıtuğ sosial şəbəkə platformasındakı paylaşımları ilə yanaşı döymələri ilə də diqqət çəkib. RTV Qafqaz Info istinadən xəbər verir ki, keçən il həyat yoldaşı Başak Dizer və oğlu Kurt Efe'nin doğum tarixlərini kompas kimi döymə elətdirən Kıvanç indiyənə kimi heç vaxt görülməmiş döyməsi ilə gündəm olub. Belə ki, aktyorun həyat yoldaşı Başak Dizerlə bağlı döymə elətdirdiyi məlum olub. Döymənin mərkəzindəki B hərfi diqqət çəkib. Xatırladaq ki, 2016-cı ildə 47 yaşlı Başak Dizerlə ailə quran Kıvanç Tatlıtuğun bir oğlu var.